بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، الصلاة والسلام على رسول الله وعلى آله وصحبه أجمعين، أما بعد. Əziz dostlar, bugünkü dərsimizdə biz miqdar bilirsizdirəm, sıra sayları ilə tanış olacağıq. Siz bilirsiniz ki, biz saylara başlarkən demişdik ki, fars dilində hər bir dildə olduğu kimi saylar 3 qismə bölünür: miqdar sayları, sıra sayları və kəsr sayları. Və öyrənməyə ilkin olaraq miqdar saylarından başladıq. Çünki sıra saylarının öyrənilməsi miqdar saylarının öyrənilməsinə bağlıdır. Və ona görə mən sizdən xahiş edirəm ki, sıra sayları ilə bağlı olan bu dərsimizi izləmədən öncə, ilk öncə miqdar sayları ilə bağlı olan dərsimizi bir daha izləyib, sayları yadınıza salasınız. Çünki, qeyd etdiyim kimi, sıra saylarının yaxşı mənimsənilməsi miqdar saylarının yaxşı öyrənilməsinə bağlıdır. Səbəb isə budur ki, sıra sayları fars dilində miqdar saylarının sonuna bəzi şəkilçilər əlavə etməklə düzəlir. Və bu şəkilçilər hansıdır? Bugünkü dərsimizdə onları öyrənəcək və sonra öyrənəcək ki, bu şəkilçiləri qəbul etmiş sıra sayları sıra sayları əşyalarla, şəxslərlə işlənərkən hansı qrammatik əlaqədə işlənəcəklər? İzafət əlaqəsindəmi, yoxsa normalda öz dilimizlə desək, yanaşma əlaqəsindəmi, yoxsa fars dilində izafət əlaqəsindəmi? Fars dilində miqdar sayların sonuna əsas iki şəkilçə əlavə etməklə sıra sayları meydana çıxır. Sıra sayı ümumiyyətlə nə deməkdir? Sıra sayı, yəni əşyanın sırasını bildirən saya sıra sayı deyilir. Miqdar sayı isə adından da göründüyü kimi əşyanın miqdarını bildirən saydır. Miqdar sayılarının sonuna 10, 10.000 şəkilçiləri əlavə etməklə biz sıra sayılarını düzəltmiş oluruq. Məsələn, biz bilirik ki, fars dilində 5-ə pənz deyilir. Və bu miqdar sayıdır, 5. 5-ci demək üçün biz miqdar sayının sonuna ya 10 şəkilçi əlavə edəcəyik, və yaxud miqdar sayının sonuna 10.000 şəkilçi əlavə edəcəyik. Pənzom, yaxud pənzomin. Hər ikisi 5-ci deməkdir. Və yaxud 6, 6 deməkdir. Şeşomin, 6-cı, 6-cı. Və yaxud 7, 7 deməkdir. Həftom 7-ci və yaxud başqa üsulla həftomin 7-ci deməkdir. Məsələn, həşt 8 deməkdir, həştom 8-ci və yaxud digər üsulla həştomin 8-ci deməkdir. Və amma burada bir şey vardır. İkinci demək üçün biraz fərqli üsula başvurulur və ikinci deməyin iki cür üsulu vardır. Bir, eyni zamanda üçüncü demək üçün də fars dilində biraz fərqli üsula başvurulur. Do 2 deməkdir. Doğum 2-ci. Doğumin 2-ci. Və yaxud belə də ola bilər. Doyum. Doyumin. Eyni zamanda 3 də bu üsulla qurulur. Məsələn, 3 bilirik ki, fars dilində s deməkdir. S və yaxud s də 3-cü
Sovvon və yaxud Sovvonin və yaxud Seyyon və yaxud Seyyomin kimi ifadə olunur. Və yaxud 25-ci Pənzo Biston Pənzo Pənzo Biston və yaxud Bisto min də deyə bilərik. Diqqət edirsinizsə, şəkilçisi sonumuzu sayının sonuna artırılır. Fars dilində yekon birinci sözü əvvəl sözü ilə də əlavə ifadə oluna bilər. Yekon demək əvəzinə və yaxud yekomin demək əvəzinə əvvəl sözündən də istifadə etmək olar. Sonra bu yazdıqlarımız sıra sayları idi. Bir də var sıra sayları, bir də var əşyanın sıra ardıcıllığı. Yəni sıra sayı başqa şeydir, əşyanın sıra ardıcıllığı başqa şeydir. Məsələn, bunu sizə belə izah edə bilərəm mən. Məsələn, 5 pənd, yəni 5 əşyanın miqdarını bildirir, miqdar sayı. 5-ci əşyanın sırasını bildirdiyi üçün sıra sayı. 5-incisi isə əşyanın sırasını yox, əşyanın sıra ardıcılığını bildirir. Və buna da sıra ardıcılığını bildirən say deyilir. Sıra ardıcılığını bildirən say fars dilində nə cür ifadə olunur? Bax, bir gün onu da öyrənəcək. Bunun üçün biz 10 şəkilçisi ilə qurulan sıra sayının sonuna bir i səsini əlavə edəcək. Məsələn, pənc dedik ki, 5-dir. Pəncon 5-ci deməkdir. Və pəncon sözünün sonuna bir i səsini əlavə etməklə, hansı ki fars dilində i səsini i hərfi verir, biz əşyanın sırasını yox, sıra ardıcılığını ifadə edən sayı əldə etmiş olduq. Pəncomi 5-incisi. Bu cür sıra ardıcılığını bildirən saylar cümlədə substantivləşə də bilər, yəni isimləşə də bilər. Məsələn, pəncomi ha rəftənd beşincilər getdilər. Yəni, insan nəzərə tutulur, gördünüz, isimləşdi. Artıq əşyanın sırasını yox, sadəcə olaraq substantivləşdi, müəyyən kəslərdən söhbət getdi burada. Ona görə substantivləşmək ifadə, yəni isimləşdi, substantivləşmək, isimləşmək deməkdir. Beşincilər getdilər. Sonra daha hansı üsullarla sıra sayıları düzəldə bilər fars dilində. Bundan əlavə əvvəl, axər və fars dilində olan nohost sözü vardır. Həmin bu sözlərin sonuna in şəkilçisi əlavə etməklə bir sıra sayı düzəldə bilərik. Məsələn, əvvəl və axər ərəb dilindən fars dilinə keçmiş sözlərdir. Axər. Lakin nohost sözü isə elə fars mənşəli bir sözdür. Bu üç sözün sonuna in şəkilçisi əlavə etməklə sıra sayı düzəltmiş olar. Məsələn, əvvəlin birinci deməkdir. Axarin axırıncı deməkdir. Nohostin isə nə deməkdir? Birinci deməkdir. Bu üsulla da biz demək
bu üç kəlmənin sonuna in şəkil səval etməklə demək nə etmiş olarıq? Sıra sayı düzəltmiş olarıq. Sonra biz sıra ardıcılığını biraz öncə sıra ardıcılığından danışdıq. Sıra ardıcılığını dedik ki 10 şəkilçisi ilə düzələn sıra sayılarının sonuna i səsini əlavə etməklə sıra ardıcılığı sayıların sıra ardıcılığını düzəltdik. Məsələn, pənco-mi dedik misal olaraq. Pənco-mi. Məsələn, baxmayaraq ki, bu normalda sıra ardıcılığı bildirir, yəni 5-ci mənasında işlənir. Biz bunu sıra sayı kimi işlədə bilərik. Nə zaman? Əgər bu sıra sayı izafət tərkibində işlənərsə fars dilində. Məsələn, 5-ci belə deyək, sinif dedikdə olacaq kəlasi pəncomi. Pəncomi. 5-ci sinif. Diqqət edin, izafət tərkibində sıra sayı kimi işlənir. Amma izafət tərkibində olmadıqda isə 5-ci yox, 5-cisi mənasında işlənir. Yəni, sıraların sayının sıra ardıcılığını bildirir. Sonra bizim bu öyrəndiyimiz saylar öz isimlərlə nəcür işlənir? Öyrəndiyimiz saylardan bəziləri, bura həm miqdar sayı da aiddir, bəziləri işləndiyi isim ilə birlikdə izafət tərkibinə girməlidir. Bəzilərsə izafət tərkibinə girmədən işlənməlidir. Hansılar izafət tərkibinə girməlidir, hansılar izafət tərkibinə girməməlidir? İndi onları izah edək və bununla bizim dərsimiz bitmiş sayılır, saylarla bağlı. Bu necə olacaq? Demək, in və omin şəkilçilərlə in və omin şəkilçilərlə düzələn sıra sayıları birlikdə işləndikləri sözlərlə izafət tərkibində işlənmir. Məsələn, belə deyək, 6-cı, məsələn, insan olacaq şəşomin insan. Şəşomin insan və yaxud inlə düzələnləri öyrənmişdik. Məsələn, əvvəlin insan. Diqqət etmişsə, izafə tərkibində işlənmədi. Çünki biz necə tələffüz etdik bunları? Şəşomin insan. Şəşomin insan demədik ki. Şəşomin insan desəydik, o zaman izafə tərkibində olduğunu hiss etmiş olardınız. Və yaxud əvvəlin insan dedik. Əvvəlin insan demədik. Amma on və omi şəkilçiləri ilə düzələn sıra sayıları birlikdə işləndikləri isimlərlə izafət tərkibində gələcək və bir də əvvəl axər kəlmələri birlikdə işləndiyi isimlərlə izafət tərkibində gələcək. Məsələn 5-ci sinif kəlasi pəncom. Baxın, om şəkilçisi var burada. Və yaxud kəlasi omi ilə düzəldək. Pəncomi, pəncomi. Və yaxud əvvəl və axırla da işlətsək. Eynə izafət tərkibində qurulacaq. Sonra biz dərsin önündə demişdik ki, əşyaların sıra ardıcılığını bildirən saylar izafət tərkibində işlənərkən nə olacaq? Şey bildirəcək, izafət tərkibini sıra sayıdan bildirəcək, sıra sayıdan. Pəncomi normalda əşyaların sıra ardıcılığını bildirir. Lakin izafət tərkibində işlənərkən diqqət edin, əşyanın sıra ardıcılığını yox, əşyanın sırasını bildirdi. Və əvvəl və axırda da, demək, məsələ bu cür olacaqdır. Yəni, əvvəl və axır kəlmələri də işlənərkən, yəni, öz
isimlərindən, isimlər birlikdə izafət tərkibinə girəcəkdir. Və bundan əlavə, yəni bu qədər, yəni saylarla bağlı dərsimiz bitdi. Bunu da yazıldı. Kelasi axər, kelasi əvvəl. Birinci sinif, axırıncı sinif. Bu dərsimiz bitdi, gələn dərslərdə görüşərik.